Zabrat Gölündə suyun səviyyəsi yenidən qalxdı. Bu isə öz növbəsində Zabrat Kürdəxanı yolunda yaşayış massivini su altında qoydu. Bu ayrı-ayrı mənzillərə gedən yolda hansı ki su altında qalıb, artıq buradan o tərəfi getmək mümkün deyil. Bataqlıqdır. Gölün kənarında xeyli uçqun baş verib, evlərin zirzəmləri su ilə dolub. Göldə artan su yolları da bağlayıb, sakinlər alternativ yollardan istifadə edirlər. Bura isə mənzillərə gedən alternativ yoldu, heç bu yolda digərinə fərqlənmir. Bax, bu da mənzillərdən biri, hansı ki uzun yolu fəth etdiyimiz, su ilə keçdiyimiz və nəhayət gəlib mənzil başına çatdığımız bu yer. Bir yaşayış evidir bu, amma sahibi vəziyyətdən dadı aman edir. Dörd tərəf sudur, biz suyun ortasındayıq. Müsahibimiz deyir ki, əvvəllər belə olmayıb. Əvvəllər suyu xüsusi qurğularla çəkib küçəyə tökən sakinlərin bu çıxış yolu da bağlanıb. Bir balaca yolumuz var idi. İndi 4 gündür biz bu suyun içindəyik. Toku söndürmüşəm ki, tok vurar bizi. Biz bir aydır bununla yaşayırıq. Başqa mənzillərdə də eyni vəziyyət hökm sürür. Özünüz diqqətlə baxın, şərhə ehtiyac yoxdur. Daha bir fərdi yaşayış evi isə buradır, hansı ki buranın da həyət yanı sahəsini su bastığından mənzil sahibi evini tərk edib. Uşaqları görüb apardım ki, ev uça bilər, təhlükə altındadır. Sudur, gedib gəlmək olmur, yəni bir əziyyət çəkirik, nəsə eləmək lazımdır. Vəziyyətin kritik olduğunu ərazidə tədqiqat aparan Ekologiya və Təbii Sərhədlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının rəhbəri də təsdiqləyir və bildirir ki, müşahidə apardıqları dövrdə suyun səviyyəsi 60 cm-ə qədər yüksəlib. 2016-nın yazında baş getdi bu proses, hal-hazırda davam edir. Ərazidə araşdırmaları davam etdirən mütəxəssislər vəziyyəti belə şərh edirlər. Yaşayış massivi salınıb və bunların heç birində mərkəzi kanalizasiya sistemi yoxdur. Həm suvarma sularıdır, məişət sularıdır, hamısı birbaşa gölə axıdılır. Əgər tədbir görülməsə, əlbəttə ki, fəsadları daha ağır ola bilər. Milli Geoloji Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının rəhbərliyinə bildirilir ki, məsələ ilə əlaqədar aidiyyəti qurumlara arayış hazırlanır. Pərvin İsmailova, Real Muğanlı, Space.